Sumqayıt Bulvarı, ümumi uzunluğu 5,2 kilometr olan 11 aya yaradılan möcüzə. Altıncı ildə salınan bu əsrarəngiz yer bugün də öz gözəlliyini qoruyub saxlamaqdadır. Sumqayıt sakinlərinin, eləcə də qonaqların asudə vaxtlarının səmərəli təşkili üçün bulvarda bir neçə istiqamətdə müasir yaşı obyektləri də inşa olunur. Abadlaşan park və salınan bulvar şəhər sakinlərinin və qonaqların ən çox üz tutduğu istirahət mərkəzlərindən biridir. Bulvar Sumqayıt şəhərinin simasının daha da gözəlləşdirilməsi baxımından da olduqca əhəmiyyətlidir. Bu cür layihələrin icrası bir daha sübut edir ki, Sumqayıtın abadlaşdırılması istiqamətində görülən işlər davamlıdır. Onlar yüksək keyfiyyətlə və vaxtında yerinə yetirilir. Xəzər dənizində suyun səviyyəsinin azalması nəticəsində üzə çıxan daşların artıq böyük bir hissəsi təmizlənib. Bir həftə ərzində işlər tamamilə yekunlaşacaq. Bir neçə müddət bundan qabaq DTV televiziyası olaraq siz yəqin ki yadınızdadır, burada çəkiliş aparmışdınız. Mən qeyd eləmişdim ki, suların, dəniz suyunun səviyyəsinin azalması ilə əlaqədar olaraq sahil boyu, bulvar ərazisində sahil boyu müxtəlif daşlar və digər tullantılar əmələ gəlmişdir. Şəhər rəhbərliyinin göstərişi qayısı nəticəsində Sumqayıt Bulvar MMC-nin də rəhbərliyi qısa müddət zaman kəsiyində demək olar ki, Sumqayıt Bulvar ərazisinin sahil boyu olan hissəsini daşlardan və digər tullantılardan təmizlənmişdir. Əlavə olaraq onu demək istəyirəm ki, 2022-ci il mövsümündə Sumqayıt Bulvar ərazisində 20 minə yaxın müxtəlif növ mövsümü güllər də əkilmişdir və bu işi davam elətdiririk. Bugün bulvarın abadlaşdırılmasında mühüm işlər görülür. Yaradılan şərait qorunub saxlanılır. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elburus İsmailov, Dünya TV.